Salam əziz dördüncülər, dördüncü sinif riyaziyyat dərsindən izahlara devam edirik. Mövzumuz iki rəqəmli ədədi iki rəqəmli ədədə bölmə. Araşdırma və müzakirə bölümündə qayda var. Qayda ilə tanış olaq. Qaydada nə yazır? Yazılır ki, sıfırla qurtaran ədədləri bölmək üçün bölünən və bölənin sağından eyni sayda sıfırlar silinir və alınan ədədlər bölünür. Biraz bu qaydaya belə deyək də, tam olaraq aydınlıq gətirək. Sıfırla qurtaran deyəndə yuvarlaq ədədlərdən söz gedir. Yəni, yuvarlaq ədədləri bir-birinə bölərkən, bölünən və bölən deyəndə ilk öncə bölənə fikir veririk. Bölənin sonundakı sıfırların sayı qədər, bölünənin sonunda da sıfır varsa, eyni sayda hər ikisindən silinəcək. Ondan sonra digər rəqəmlərini əmələ gətirdik. Məsələn, deyək ki, yazaq burada, olsun 60 bölünsün 30. Bərabərdir. Burada bölən 30'dur, bölünən də 60'dır. Bölənin sonunda bir sıfır var, var. Deməli, bir sıfır buradan siliksə mütləq neynəməliyik? Bölünəndən də bir sıfır silməliyik ki, qismət nə olsun? Eyni olsun. Yəni ki, dəyişməsin. 6-nı bölərik isə digər rəqəm 6, 3, 2 alınmış oldu. Deməli, 60'ı da 30'a bölündə 2. Əslində, biz neyin edik? 1 0 silməklə həm böləni, həm bölünəni 10 dəfə kiçiltdik. Biz də deyirik ki, bölünəni və böləni eyni dəfə kiçiltsək və ya böyütsək, qismət dəyişməz. Bax, diqqətli olaq. Böləni və bölünəni, bölünəni və böləni eyni dəfə böyütsək və ya kiçiltsək, nə olacaq? Qismət dəyişməyəcək. Ona görə də biz sıfırı silməklə ədədi 10 dəfə kiçiltmiş oluruq. Bir məsələ var. Görür ki, bir şəkil də var ki, bu şəkildə yazılıb 80 şokoladı hər birində 20 ədəd olmaqla neçə qutuya yığmaq olar. Və bu məsələni iki şagird düşünüb belə həll edib. Yazır ki, məsələnin həllində kim bu qaydadan istifadə, yuxarıda olan qaydadan, yəni ki, sondakı sıfırları silməklə həll etmə qaydasından istifadə edib. Səbinə yoxsa Samir? Bu qız Səbinədir, oğlan da ki Samirdir. Səbinənin hesablaması budur ki, əgər mən 80 şokoladı 20 ədəd olmaqla qutulara yığıramsa, deməli 80-i nə etməliyəm? 20-yə bölməliyəm ki, buradan da deyir ki, əgər neçəni mən 20-ni neçəyə vuranda 80 eləyəcək? 4-ə vuranda, deməli 4 dənə qutu lazım olacaq. Yəni bu cür tapıb. Yəni bu yuxarıda qeyd etdiyimiz qayda ilə həll olunmayıb. Amma Samirin tapdığı isə 80 bölünsün 20. Nə edib? 80-də 8 onluq, 20-də də 2 onluq var. 8-i 2-yə bölsək, yəni sıfırları qoyub qırağa, onluqları bölüb 8-i 2-yə bölünsə 4. Deməli, sondakı sıfırları sildikdən sonra digər rəqəmlərin əmələ gətirdiyi ədədi bölür bir-birinə, 8-i bölüb 2 bərabər 4. Deməli, hansı qayda ilə bu qayda ilə kim həll edib? Samir yerinə yetirmiş olub. Növbəti də yazır ki, 100 şokoladı necə belə qutuya yığmaq olar? Bu qayda ilə qutuların sayını necə tapmaq olar? O zaman nəyini yərdik? Əlbəttə ki, 100 bölünsün 20 olacaq ki, biz az öncə boş yerə demədik. Böləndəki sıfırların sayı qədər silinir. Yəni ki, eyni sayda. Böləndə sıfır, bir dənə sıfır var, buradan da bir dənə sıfır. Götürüb də hər iki sıfırı silmirik. Yerdə nə qaldı? 10 bölünsün 2. Onu 2-yə bölsə, yəni 10 bölünsün 2, bu da bərabərdir. Neçə eləyəcək? 5 etmiş olacaq. Deməli, bu qayda ilə taparkən də tapdıq ki, 100 şokoladı neçə belə qutuya yığmaq olar? 5 belə qutuya yığmaq olar. Öyrənmə bölümünə baxaq ki, yazır ki, bölünən və böləni onlara yaxın olan hesablamaq üçün daha əlverişli ədədlərlə əvəz etməklə qisməti təxmin etmək olar. Məsələn, 62 bölünsün 27, biz bilirik ki, 62 və 27, 62 60 götürsə, 27-də 30 götürsə, 60-27-yə bölünür. Yəni ki, bir-birinə bölünən ədədi götürməliyik də. Və bu eləyir, təxminə 2 alınacaqsa, deməli, təxminən 2, 62-ni 27-də bölünəndə təqribən 2 cavabını almış oluruq, yəni təxmini cavab olacaq. 55 bölünsün 16, 55 60 götürsə, 16-ın da 20 götürsə, çünki 60 20-yə bölünür və bu da cavab neçə alınacaq? 3 alınmış olur. Bu da təqribi cavab, təxmini cavab olmuş oldu.
Yazış 2 rəqəmli ədədləri sütun üzərə bölmək üçün əvvəlcə qisməti təxmin edirik, yəni qismət təxmin edilir. Təxmin olunan qismət axtarılan qismətdən böyük olduqda onu azaltmaqla, kiçik olduqda isə artırmaqla qismət dəqiqləşdirilir. Nümunə də göstərir. Məsələn, deyək ki, 75 bölünsün 12. Yuxarıdakı kimi, belə deyək də, yaxın onluqlar, yəni bölünən və bölən üçün yaxın onluqlar tapılır. 70 məsələn ona bölünür 7 dəfə. Amma 7-ni 12-ə vuranda bölünəndən böyük nəticə, yəni 84 alınır. Ona görə də 84 75-dən böyük olduğuna görə biz 7 yox, 7-dən kiçik ədəd götürərik. Neçə 6 götürür? 6-nı 12-ə vuranda 72 eləyəcək. Yəni 72 75-dən kiçik, deməli 6 uyğundur. Deməli 6 dəfə bölünəcək. Qalıqda neçə olacaq? 3 olmuş olacaq. 6 dəfə 12 72 və 75-dən 72 çıxanda 3 ev. Yoxlasaq deyirik ki, qisməti bölənə vurub üzərinə qalığı gəlsək bölünəni almış oluruq. 6 dəfə 12 üstə gəl 3 bərabərdir 75 cavabını almış oluruq. Əslində biraz aydınlıq gətirək buna. İhtiyac yoxdur. Məsələn, burada bura qədər düzdür. 70-i böldük ona, elədi 7. Da 7-ni 12-yə heç vurmağa ehtiyac yoxdur. 7-yə 12-yə vurmaq biraz bir çoxu üçün çətin ola bilər. Burada nəyə qoymuşuq qırağı? 5-i qoymuşuq qırağı. Burada da 2-ni qoymuşuq qırağı. 7-ni 2-yə vuranda 5 mi eləyir? Xeyr, 5-dən böyük. 5-dən böyükdürsə, deməli 7 deyil. 7-dən kiçiyini götürməliyik. Yəqin ki, aydın oldu. Məsələn, başqa birində də, indi nümunələrdə mən daha dəqiq olaraq deyəcəm. Məsələn, digərində də yazır ki, birində də kiçik olduqda dəyişilir. Məsələn, deyək ki, 89 bölünsün 17 bərabərdir. 80 bölünsün 20 şəklində götürüb. Əslində burada da biraz belə deyək də biz öz nəzərimizlə baxmış olsaq 89-un niyə kiçidir? Əgər 17-ni böyüdürüksə, 20 eləyiriksə 89-u da böyüdüb 20-yə bölünənədir. Yəni 100 götürək, 100-ü bölək 20-yə. Cavab neçə alınsın? 5 alınsın və 5 dəfə 17 düzgün cavab alınacaq. Amma biz birini böyüdüb digərini kiçilsək fərqli cavab almış olur. Burada 89-u eləyib 80, yəni bunu kiçildib, belə deyək də, bölünəni kiçildib, böləni isə böyüdüb. Əlbəttə cavab düzgün olmayacaq və çox fərqli bir cavab alınacaq və nə olacaq? Yəni qismətdən, yəni dəqiq cavabdan daha kiçik cavab alınmış olacaq və 4-ü 17-yə vurub 68. Əgər 89-la, yəni bölünənlə bu hasilin fərqi, yəni bu fərq 21 böləndən böyükdürsə, deməli doğru deyil. Bunu nə etməli? Bu 4-ü böyütməliyik, 5 eləməliyik. Amma daha doğrusu nə olacaqdı ki, biz 89 bölünsün 17-də. Əgər 17-ni böyüdürüksə, 20 eləyirsə, onu 89-u da böyüdək, 20-yə bölünən 100 eləyirdik. Ya 100 bölünsün 20 yazmış olsaydıq, yəni belə deyək də, daha rahat olacaqdı. Və bu 0-ı silərdi. 12 5 dəfə bölünəcəkdi və rahat şəkildə də cavabı birbaşa tapmış olardıq əslində. Yəni bu qaydadan istifadə eləyəsək, yəni belə deyək, bu kitabı yazanlar da əlbəttə ki, bəzi yəni əlavələr etmək olar. Düzdür. Biz kitabı yazmamışıq. Kitabı yazanlar yəqin ki, bu cür düşünüb, bu cür yazıblar. Bələdçi bölümünə keçək. Bələdçi bölümündə yazır ki, bölmə əməlini yerinə yetirin. Cavabın doğruluğunu yoxlayın. Nümunə göstərib, nümunə necə verilibsə, biz o nümunəyə uyğun olaraq yazmalıyıq. Bu nümunədə necə göstərilibsə o cürdür. Məsələn, 58 bölünsün 22. 58-i 22-yə bölüb, ilk öncə 58-lə 22 belə deyək də yuvalı 58 eləyib 60, 22-ni də eləyib 20. Cavab alınıb necə 3 dəfə və görüb ki 3 dəfə 22 66 böyük alındı. Niyə belə oldu? Çünki 58-i neyib böyüdüb 22-ni isə kiçidib. Əslində hər ikisini böyütməli idi normal olaraq. O səbəbdən də düzgün cavab alınmayacaq. 58 götürübsə, böyüdübsə 22-ni də böyütməlidir. Məsələn 60 eləməlidir məsələn deyək və 60-ı 30-a bölsəydi 2 cavabın bir dəfəlik alardı. Amma bunun yazdığı üsulla getməliyik. Çünki bu cür istəyir. Biz də bu cür yazmış olarıq. Və görürük ki 58 və 66 yazıbsa 44 və digərində 2 götürüb. Görürük ki böyükdür 66 58-dən. Yenə də deyirəm. Bax diqqətli olaq. Deyək ki 58 bölünsün 22 götürdük. Biraz öz üsulumuzu çatdırmağa çalışaq. Bərabərlik deyir. Yəni təqribən. Burada 60-ı deyək ki, götürdük, böldük 20-yə. Bərabərdir. Neçə elədi? 3 etmiş oldu. Axı, burada
2 əskiliyi ilə götürmüşdük, düzdür mü? Bunu küçük büyütmüşük. Eləmişik neçə 60 eləmişik. Bu 3'ü 2'yə vursaq, yəni 3'ü 2'yə 20'yə vuranda 60'dan böyük olur. Bu da 2 də qalıb. Yəni mütləqdir ki, bu 3'dən onsuz da kiçik cavab almalıdır. Bu səbəbdən də, yəni mənə elə gəlir ki, hər ikisini böyütsəydilər daha doğru, yəni birbaşa da doğru cavab alarlar da. Məsələn ki, 58'i 60 götürsəydilər, 22'ni də 30 götürsəydilər, bölsəydilər, elə biləcəkdilər ki, neçə olacaq? Təqribə 2 olacaq. Məncə daha dəqiq olardı. Nəysə, bu artıq kitab yazılan necə yazıbsa, biz də o cür yazmış olarıq. Yazıb 42 bölünsün 14. Olduğu kimi, burada yazırıq 42 bölünsün 14. İlk öncə bunu neynirik? Burada göstərildiyi kimi təqribi hesablama aparmaq üçün yazırıq 42 bölünsün 14. Daha yaxın 40 mənə yerləşməyəcək deyə ona görə biraz yaxın yazın. Mənə elə gəlir ki 14. Burada yazaq da 42 bölünsün 14. 42-ni 40 eləyib 14-ü də 10 etsək bərabərdir 4 cavabını alırıq. 42-ni kiçiltdik, 14-ü də kiçiltdik və deyirik ki, 4-ü vursaq 14-ə neçə eləyəcək? Yəni bunu artıq yazmırıq. 4-ü 14-ə vuranda eləyəcək 56. Burada isə 42-dir. Deyir ki, 56 burada yazırıq. 56 böyükdür 42-dən. Deməli bu olmayacaq. Böyük olmamalıdır axı, kiçik olmalıdır. 42-dən kiçik olmalıdır və ya da 42-yə bərabər olmalıdır. Deməli biz 4 götürməliyik. 1 vahid kiçik, 3-ü götürürük. 3-ü vururuq 42-yə 14-ə. 3 dəfə 14-ü neçə eləyir? 42 etmiş olacaq və çıxırıq bir-birindən 0 qalır. Deməli cavab neçə oldu? 3 dəfə bölünmüş oldu. Yoxlamaq üçün də əlbəttə, yəni belə deyək də burada yazırıq 42 bölünsün 14 bərabərdir 3. Yoxlasaq da 3-ü vursaq 14-ə bərabərdir 42 cavabını almış olur. Bu necə yazıbsa biz də bu şəkildə yazmış oluruq, biləsiniz. Daha sonra digərinə baxırıq. 38 bölünsün 22 yazıb. Yazırıq burada 38. Başqa bir qələmlə yazaq ki, seçilsin. 38 bölünsün 22. Burada yenidən 38 bölünsün 22-də təqribi bərabərdir. 38 40 götürsə 22-ni də 20 götürmüş oluruq ki, bərabərdir 2 dəfə olur və 2 dəfə 22-nin yazır ki, 2 vurulsun 22 neçə eləyəcək? 44 eləyəcək. 44 böyük olacaq 38-dən. 44 38-dən böyükdürsə, deməli burada 2 yox, 1 götürürük. 1 dəfə 22 eləyəcək 22. Çıxırıq buradan 38-dən 22 çıxanda eləyəcək 16. Deməli 16 qalıq qalacaq. Buradan da məlum oldu ki, biz 38-i 22-yə bölsək 1 dəfə bölünəcək, qalıq da qalacaq 16. Yoxlayaq, yoxlama zamanında, yəni bir də yoxlamaza ehtiyac yoxdur bunu yazmağa. Yəni altında yoxlayırıq. Deyirik ki, 1 vurulsun 22 üstə gəl 16. Yəni ki, natamam qisməti bölənə vurub üzərinə qalığı gəlsək bərabər olacaq bölünən, yəni hasil bölünənə bərabər olacaq 38 almış olacaq. Bu qədər. İkisini yazdıq, əlbəttə davam edirik. Bu da ikincinin həlli idi. Daha sonra 57 yazırıq. 57 bölünsün neçədir? 19. Burada yazırıq 57 bölünsün 19. 57 edəcək 60 bölünsün 20 bərabərdir cavab 3. 3-ü 19-a vuranda, yəni ki 57 edəcək, ona görə də yazırıq 3 vurulsun 19-a vursaq edəcək 3 dəfə 9-un 7, yəni 27 3 2 yatdı 3 dəfə 1-in 3 o da 2 5 və çıxırıq görək ki 0 qalır. Burdan da deyirik ki 57
bölünsün 19 bərabərdir 3 və 3-ü vursaq 19-a bərabərdir 57 cavabın almış olarıq. Birini də yazaq. 64 bölünsün 16. Yazırıq 64 bölünsün 16. Burada 64 bölünsün 16 bərabərdir 64 20 60 götürərik bunu daha yaxın. Bunda nə edirik? 20 götürmüş olarıq və bərabərdir nə edəcək? 3 etmiş olacaq. Biz də götürüb 3-ü vursaq 16-ya 3 dəfə 16 48 edir. Baxırıq ki nədir? 48 kiçikdir. 48 yox daha doğrusu. 48 və belə deyək də yoxluyuruq da belə. 3-ü vursaq 16. 3 dəfə 16 48. Çıxırıq burada əslində neçə qalacaq? 16 qalacaq. 16 16-ya bərabərdir. Bu səbəbdən də deyirik ki bu nə olacaq? Yəni 16 burada qalan fərq bölənə bərabər və ondan böyük olarsa, deməli nə edirik? Biz natamam, yəni burdakı qisməti böyütməli, natamamdır. Qisməti böyütməliyik. Yəni bu cür bizdən istənilir. Əslində bunların heç birinə gərək yoxdur. Yəni bu cür yazmağa sadəcə 4 4 dəfə 16-dan neçə eləyəcək? 64 70 olacaq. Çıxırıq burada, bir şey qalmır, 0 qalır. Və ona görə də deyirik ki 64 bölünsün 16 bölünmə əməlim biraz 16 bərabərdir 4 eləyəcək 4-ü də vursaq 16-ya bərabərdir 64 cavabını almış oluruq. Davam edirik. Ya burada az öncə 64 bölünsün 16 yazdım. Mən bunu kiçidib digərini niyə böyütməliyəm? Əslində 64. Orada bax o həmin o səhv alınmasının səbəbi nədir? Mən 64-ü 16-ya böləmsə, mən 16-nı 20 eləyəcəmsə, onu böyüdürəmsə, 64-ü də böyüdüb 20-yə, yəni 80 bölünsün 20 yazmış olaram ki, daha birbaşa doğru cavabı almış olaram. Bunların yəni bu cür kitabda verilən üsulla yazsaq biraz yəni tam olaraq düzgün məncə hesablama aparmayıb. 91 bölünsün 11 yazılıb. Burada yazırıq 91 bölünsün 11. Təqribən 91. Bu 11 eləcə bu 90 bölünsün neçə 10 bərabərdir. Neçə eləcə 9 eləmiş olacaq. Əla. Amma biz bilirik ki 9-u 1-ə vursaq, yəni 1-dən çox-çox böyük ədəd almış olarıq ki, ona görə də əslində bu 9 deyil. Yəni 9-u 11-ə vuranda, belə deyək də 9-u vursaq 11-ə bərabərdir neçə alınacaq? 99 alınacaq və 99-dan çıxsaq 91-i 99-dan çıxsan 91-i. Deməli, neçə 99 alınırsa, burada böyük alınacaq da. Buna görə 99 böyükdür neçədən? 91-dən. Ona görə də nə yazarıq? Biz 9 götürməyəcəyik. Neçə götürürük? 8 götürürük. 8 dəfə 11, yəni 88. Çıxırıq burada, 3 qalıq qalmış olur. Və deyirik ki, 91 bölünsün 11. Bərabərdir. 8 dəfə bölünəcək, qalıq qalacaq. 3 yoxluyuruq. Deyirik ki, natamam qismə 8-i bölənə 11-ə vurub üzərinə qalıq 3-ü gəlsək, hasildə bölünəni 91-i almış olarıq. Buranı da silə yazsın, qalsın digərini yazaq. 78 bölünsün 26. 78 bölünsün 26-dır. Gəlin rəngi dəyişək. Yazaq 78 bölünsün 26. 78 bölünsün 26-da təqribi bərabərlik yazırıq. Mən eləyərəm bu 26-nı böyüdərəm 30 eləyərəm. Onda 78-i də böyüdüm. Burada yazım ki, isə 90 bölünsün 30. Bax az öncə bildiyimiz üsulla yazaq da. Bu da eləcə isə 3. Baxırıq ki 3-ü 26-ya vuranda 78 eləyir. 3 dəfə 6 18, 3 dəfə 20 də. Deməli nə olacaq? Biz 3-ü nəsə vursaq 26-ya
bərabərdir 78 idi. Ona görə də 78 bərabərdir 78 oldu. Ona görə də burada neçə olacaq? 3 olacaq. 3 dəfə 26 neçə eləyir? 78. Çıxırıq. Bir şey qalmır. 0 qalır. Yəni qalıq 0 qalır. Ona görə deyir ki 78 bölünsün 3 bərabərdir 26. Və 26-nı vursaq 3-ə bərabərdir 78 olacaq. Gəlin öz yazdığımız üçün. Yəni doğrusu budur əslində. Mən axı burada nə edirəm? 26-nı 30 eləyəcəm. Düzdürmü? Niyə 78-i 60 eləyirəm ki? Doğru cavab almayım. Birini böyüdüb, yəni böləni böyüdüb, bölünəni kiçildirəmsə, mütləq fərqli, daha fərqli cavab alaram. Bildirim ki, bölünəni və böləni artırmaq, yəni eyni dəfə artırsaq və ya eyni dəfə azalsaq qismət dəyişməyəcək. O səbəbdən də mən əgər böləni artıracamsa, onda bölünəni də artırmalıyam ki, yəni qismət daha uyğun cavab alınmış olsun. Yəni bunların yazdığı yol, belə deyək ki, kitabda yazılan yol doğru deyil əslində hesablamaq. Biz onsuz da bu kitabla imtahan verəsi deyilik. Bu kitabla bu cür hesablama aparmayalım. Sadəcə bunu yazan adam, yəni bu cür hesablayıb, bu cür yazıb ki, biz məcbur deyilik onun yazdığı kimi hesablayaq. Məsələn, deyək ki, yəni 75 bölünsün 18. 75 bölünsün 18. Burada yazırıq 75 bölünsün 18 bərabərdir. Təqribi bərabər. 18-i 20 eləyəcəm, böyüdəcəm. Onda 75-i də böyütməliyəm də. Niyə mən kiçildirəm ki? Yəni sən 60 yazacaq. Yuxarıda yəni bu cür yazmışlar. Ona görə də bunu eləyəcəm 75 eləyəcəm 80. Bunu da neçə eləyəcəm? 20 70 olacaq və bərabərdir 4 cavabını alıram. Görürəm ki 4-ü 18-ə vuranda 72. Həqiqətən də 4 dəfə 18 72 eləyəcək və çıxsam burada 3 qalmış olacaq. Qalıq. Deməli deyirəm ki 75 bölünsün 18 bərabərdir 4 qalıq 3 alınacaq. Və buradan da 4-ü vursam 18-ə üstünə də gəlsəm qalıq 3-ü bərabərdir 75 cavabını almış olaram. Yəni burada niyə yazmadı? Mən bu az öncə yazdığımız kimi də yaza bilərəm. Məsələn deyək ki 18 vurulsun 4 bərabərdir 72 eləyir və deyirik ki 72 kiçikdir 75-dən deməli yaza bilərik. Bu fərq də çox kiçik deyil. Də belə deyək də 75-dən 72-nin çıxanda 3 eləmiş olur. Yəni böyük fərq alma. Əgər 75-dən 72-ni çıxıramsa, burada 18, yəni böləndən böyük fərq alaramsa, deməli doğru olmayacaq. Növbəti yazırıq. 84 bölünsün 12. 84 bölünsün burada yazıq da 12. Buradan da 84 bölünsün 12. 12 neçə olacaq? Olacaq 10 eləmiş olarıq. 84-ü də neçə eləyirik? 80 etmiş olarıq. 80 bölünsün 10 bərabərdir 8. Amma burada 80 8-i vursaq 12-yə bərabərdir 96 eləyir. Və 96-dan çıxsaq 84-ü bərabərdir 12 olacaq. Deməli nə edirik? Daha böyük ədəd almış olduq və hətta daha böyük, daha doğrusu heç buna ehtiyac yoxdur, niyə çıxırıq 84-dən çıxmadı. Deməli nə olacaq? Böyük olduğuna görə 84-də bölünəndən bu düzgün olmayacaq. O səbəbdən də neçə götürürük? 8 götürməliyik, 7 götürərik. 7 dəfə 12 eləcək 84 çıxsaq, bir şey qalmır, 0 qalır və burada deyirik ki 84 bölünsün 12 bərabərdir 7 eləyəcək. 7-ni də vursaq 12-yə bərabərdir 84 cavabını alırıq. Və o sonda 39 yazırıq. 39 bölünsün 13. Burada yazırıq 39 bölünsün 13 təqribi bərabərlik dalğalı, yəni 39-u neçə eləyəcək? 40 eləyirik. Amma bunu kiçiltmiş olarıq və burada cavab alınacaq 10 eləyiksə 40 olsa burada neçə olacaq? Bölünsə 10 bərabərdir 4 cavabı alırıq və 13-ü neyini yəriş? Biz 4-ə vurduqda görürük ki neçədir? Eləyirik 52. 52 nədir? Böyükdür 39-dan. Yəni böyük ola bilməz. Olmamalıdır 39-dan böyük. 39-a bərabər və ondan kiçik ola bilər.
Ama 39'dan bölüşse deməli mən 4 götürməyəcəm. Neçə götürəcəm? 3 götürəcəm. 3-ü vuraram 13-ə. Neçə edəcək? 39 eləyəcək və çıxıram bir-birindən. Burada nə qalacaq? 0 qalmış olacaq. Və yazaram ki 39 bölünsün 13 bərabərdir 3 eləyəcəksə 3-ü də yoxlamaq üçün 13-ə vurub 39 cavabını almış olaram. Biz bələdçi bölümündə, yəni müəllimin üzərinə düşən tapşırıqları yerinə yetirdik. Keçirik müstəqil iş. Müstəqil iş əslində öyrəndikmi? Öyrəndik. Əslində özümüz yerinə yetirməliyik. Qisməti şifahidir. Buna hamınız yaxşı bilər. 20 bölünsün 10. Necə edirik? Sondakı sıfırları sildik. Bölə, 2-ni 1-ə böləndə bərabərdir. 2 cavabını alır. 30 bölünsün 0 getdi buradan. 3 alınacaq. 7. Yəni bunları rahat şəkildə hesablayarsınız. 2-də yazın. Qisməti təxmin edin. Təxmin etmədisə nə edirik? Məsələn, 1-2 yazır birincisi. 57 bölünsün 26. 57 60 eləyəcəksə, bunda neçə eləyirik? 30 eləmiş olarıq və bərabərdir 2 alınacaq. Biz təxmin etmiş oluruq. Daha sonra yazıb 67 bölünsün 31. Yaxın 30 bu 30 olarsa bu da 60 eləyir. 60 bölünsün neçə 30 olacaq ki, bu da bərabərdir 2 cavabını almış oluruq. Daha sonra növbəti nədir? Hansı 77 bölünsün 43. Birini də yazaq. 77 bölünsün 43. Bunu da təqribi 77 43 eləyir. Bunu eləyir 80 eləyiriksə, bu da eləyəcəyin isə 40 olmuş olacaq ki, təqribən 2 olacaq. Amma 2 deyil əslində. 2 dəfə bölünür, 1 dəfə bölünür. Amma biz əlbəttə təqribi cavabı almış oluruq. Təxminən təxmin etmiş oluruq. 92 bölünsün 35. Bir də yazdı 92 bölünsün 35. Bunu 30 eləyərsə, bunda 90 bölünsün 30 şəklində yazır. Çünki elə yuvarlaq ədəd yazırıq ki, bir-birinə bölünən, yəni 2 ədəd olmuş olsun. Daha götür bunu 100 deyəni 30 yaza bilmərik. Mümkün deyil. Bilməkdə 90 deyəni 40 yaza bilmərik. Bu cür olmayacaq. Çünki 90 40-a bölünmür. Elə bir ədəd götürməli ki, elə bir 2 yuvarlaq ədəd yuvarlaqlaşdırmalıyıq ki, deməli tamamlamalı ki, daha doğrusu 2 elə yuvarlaq ədəd tamamlamalı ki, bir-birinə bölünən ədədlər olmuş olsun. Bu qədər digərlərini də bu üsulla yazarsınız. Mənə elə gəlir ki, çətinliyiniz olmayacaq. Keçirik 3-ə. 3-də yazır ki, sütun şəklində yazmaqla bölmə əməlini yerinə yetirin. Sütun şəklində yazırıq. Yazıb birinci yazıb 75 bölünsün 15 bərabərdir. Altında sütun şəklində yazır 75 bölünsün 15. İstəsiniz yuxarını yazmadan da, yəni bu cür birbaşa sütun şəklində yaza bilərsiniz. 75 bölünsün 15. Biz deyirik ki, 75 15-ə deməli bunu eləyiriksə 75-i 70 eləyərik. Bunu da 15-i belə deyək də 20 etmiş olaraq. Əslində belə deyil. Bu 80, bu da 20 olacaq. 80-i 20-yə böləndə 4 dəfə. 4 dəfə 15-in 60 eləyir. Aha, 60-dən 75 alsan bir dənə də 15 var. Deməli 4 dəfə çox azdır. Yenilik bir dənə də 5 dəfə götürmüş ol. 5 dəfə 15 eləyəcək 75. Çıxırıq. Burada nə qalacaq? 0 qalacaq. Deməli cavab aldıq 5. Digərinə baxırıq. Yazıb ki 80 bölünsün 12. Yazırıq 80 bölünsün 12. Bərabərdir. Altında yazarıq 80 bölünsün 12. 80-i 12-yə bölürük. 80-i 10-a bölsək 8 dəfə bölünəcək. Amma burada 2-yə 8-i vuranda axı çox böyük olacaq. Deməli 7 götürsək necə olacaq? 7-ni 10-a vursaq 70, 2-yə də vuranda 14 eləyir. 70 o da 14, 84. Yenə də böyükdür. Deməli burada nə olacaq? 6 olacaq. 6 dəfə 2 12. 1 yatdı. 6 dəfə 1-in 6 o da 1 7. Çıxsaq burada neçə qalacaq? 8 qalmış olacaq ki, 8-də qalıq. Deməli 6 dəfə bölünəcək, qalıq 8 olmuş olacaq. Növbəti 99 99 bölünsün 31. Mən bir də yuxarıdakı kimi yazmıram birbaş. 99 bölünsün 31. 90 30-a 3 dəfə bölünür. 3 dəfə 31 93 eləyəcək. Deməli doğrudur. Yazırıq bura 3 dəfə. 3 dəfə 1-in 3, 3 dəfə 3-ün 9.
90 çıxırıq. Yerdə nə qalacaq? 6 qalmış olacaq. Və 6 qalıq olacaq. Başqa rəqəm yoxdur. Ona görə də bu da oldu qalıq. Yəni yuxarıdakı kimi yazıb həll edə bilərsiniz. Daha sonra 84 bölünsün 42. 84 bölünsün 42. 84 bölünsün 42-dirsə mən necə edirəm bu cür misal. Məsələn buradan bir dənə rəqəm götürdüm buradan. 8 4-dən istəyə bölünür. 2 dəfə bölünür. Hə, 2 dəfə 2-nin 4 eləyir 20. Bax bu üstünə xətt çəkdiyimiz ədədlər bərabər. Burada bunlar bərabərsə, yəni eyni belə deyək, sadəcə 4-dən 2 qalıbsa, bu da 4 idi. Deməli neçə olacaq? 2 dəfə bölünmüş olacaq. 2 dəfə 42 eləyəcən isə 84 etmiş olacaq. 0 qalıq qalır. Daha sonra 80 bölünsün 33. Yazırıq 80 bölünsün 33. Bunun üstündən bir dənə vurduq, bunun üstündən də. Burada 880 dəfə bölünür, 2 dəfə bölünür. 2 dəfə 3-ün 6. Deməli bu neçə dəfə olacaq? 2 dəfə olmuş olacaq. Çünki 3 dəfə olarsa 3 dəfə o 3-ün 9 edir. Və bu mütləqdir ki 2 dəfə olmalıdır. Deməli 2 dəfə 33-də 66. Çıxdıq neçə qaldı? 14 cavabı aldıq. Deməli 14 qalıq qalacaq. Daha sonra 96 bölünsün 24. 96 bölünsün 24. Bu 4-ün üstündən çəkdim, bu 4-ün 6-ın üstündən də çəkdim. 9 2-yə neçə dəfə bölünəcək? 9 2-yə bölünəcək 4 dəfə. 4 dəfə 2 8. Burada 1 qalır, 1. Yəni 1 bir dənə 10-luq qalacaq. 6 da gəldi 16. 16. 4 dəfə 4-ün 16 yer 20 bəli. Deməli nə olacaq? Bu 4 olacaq. Bax diqqətli olun. Necə elədim mən? Bir daha deyək. Deyirəm ki, bunun üstündən xətt çəkdim, bunun üstündən xətt çəkdim. 9-u 2-yə böldüm, elədi dedim ki 4 dəfə. 4 dəfədir. 4 dəfə 2 8. Burada 9-dan 8 çıxanda 1 qalacaq. Yanına da 6-nı yazsam 16 eləyəcək. Mən burada üstündən xətt çəkdiyim 4-ü 4-ə vursam, yəni buradakı aldığım 4-ü 4-ə vursam 16-yə bərabər olurmu? Bəli. Və yaxud da 16-dan kiçik olmalıdır. Biraz çox. Deməli nə? 4 olacaq. 4 dəfə 24-də 96 eləmiş olur. Çıxırıq 0 qalmış olur. Öz hesablama üsullarımdan əlbəttə ki istifadə etmiş oluram. 69 bölünsün 32. Bölünsün 32. Bu üstündən, bunu da üstündən xətt çəkdim. 6 3-ə neçə dəfə bölünür? 2 dəfə bölünür müəllim. 2 dəfə 2. 9 və 9-dan kiçik olar mı? Bəli. Deməli 4 deyir. Olar. Deməli neçədir bu? 2-dir. Kiçik olmalıdır. Böyük ola bilməz. 2 dəfə 32-də 64. Çıxdıq burdan. Neçə qaldı? 5 qalmış oldu. Qalıq. Daha sonra digərinə baxırıq. 48 bölünsün 22. 48 bölünsün 22. Üstündən xətt çəkdik. Xətt çəkdik. 4 2-yə neçə dəfə bölünür? 2 dəfə. 2 dəfə 2. 8-dən kiçikdir mi? Bəli. 4. Deməli 2 olacaq. 2 dəfə 22. 44. Çıxdıq. Neçə qaldı? 4 qalıq qalmış oldu. 98 bölünsün 14. 98 bölünsün 14. Üstündən xətt çəkdik. 9 1-ə 9 dəfə bölünür. Aha. Amma 9 dəfə 4-ün 8 mi eləyir? Xeyr, çox böyükdür. Deməli 9 ola bilməz. Nə olacaq bəs? 8 dəfə 1-in 80, orada 18, 18 qalacaq da. Bir dənə də burada 9-dan 8 çıxarıb 18. 8 dəfə 4-ün 18 mi eləyir? Xeyr. Deməli bu da 7 dəfə götürsək. 7 dəfə 4. Ümumiyyətlə bir şeyi də nəzərinizdən qaçırmayın ki, biz 4-ü hansı ədədə vursaq sonu 8-lə bitəcək. Əgər qalıqsız bölməlisə, ilk öncə buna nəzər yetirməliyik. 4-ü 7-yə vuranda 28 eləyir. Sonu 8-lə bitən ədəd 7-dir. Deməli 7 dəfə görək yoxlayaq. 7 dəfə 14-ün 98 eləyir. Bəli. 7 dəfə 4 28 2 hətta 4 7 dəfə 1-in 7 o da 2 9. Çıxdıq 98. Həqiqətən də 7 imiş. Yəni bax tapmaq üçün bir neçə üsullar var. Yəni bu kitabda yazı var. Çox gözəl. Yəni hər kəs kitabı yazanda bizim kimi insanlardır. Onlar da öz bildiyi bir neçə üsuldan istifadə edib. Başqa biri başqa bir kitab yazıb bir neçə ildən sonra o başqa bir üsuldan hesablama yollarından danışacaq və biz də bu gün başqa bir yolu öyrətməyə çalışırıq. Onsuz da biz mütləqdir ki, bir yolla bu hesablamanı öyrənməliyik. Və 0 qalmış olur və 68 bölünsün 15. 68 bölünsün 15.
Yəni elə bir ədəd yoxdur ki, onu 5-ə vurasan 8 alınmış olsun. Bu mütləqdir, bu olmayacaq. Amma biz belə deyək də necə eləyərik? 60 10-a bölünür, yəni ki belə deyək 6 dəfə. Amma 5 dəfə axı 30 eləyir. Demə çox fərq var. 2 qatı qədər fərq var. Və mütləqdir ki 6 deyil, 5 də deyil. Burada 4 yaza bilərik biz. Çünki 5 dəfə də 15-in 5 dəfə 10, 50, 5 də 25 eləyir, 75 eləyəcək ki olmuyor. 4 dəfə 15 eləyəcək 60. Çıxırıq buradan 8 qalıq qalmış olacaq. Buranı da sildik getdi. Keçirik digərinə. 4-də yazır ki, ifadənin qiymətini tapın. 36 bölünsün 12 üstə gəl 96 bölünsün 32. Neyirik? O addımları biz bilirik ki, əməllər sırasını bilirdik. Birinci bölmə əməlini yerinə yetirib, daha sonra da toplama əməlini yerinə yetirmiş olarıq. Yazırıq olduğu kimi 36 bölünsün 12 üstə gəl 96 bölünsün 32. Mən bir də belə də siz hesablama aparıb burada yazarsınız. Mən cavabı 36-nı 12-yə böləndə neçə dəfə 2-nin 6 eləyir? 3 dəfə. Deməli 12-ni görək hələ mən 3-ə vursam 36 eləyir mi? Bəli. Deməli burada neçə olacaq? 3 olacaq. Üstəgəl 96, yəni bunlar birinci həll onu bölmə. 96 bölünsün 32. Neçə dəfə 2-nin 6 eləyir? 3 dəfə. 3 dəfə 3-ün də 9 eləyir mi? Bəli. Deməli neçə olacaq? Bu da 3 olacaq. Bərabərdir 6 cavabını aldıq. Digərinə baxırıq. 85 bölünsün, mötərizə açılıb 20 çıxılsın 57 bölünsün 19. Mötərizə bağlanır. Bəli, birinci mötərizə daxilində bu, həll ona da daha sonra bu, daha sonra da mötərizə xarici yerinə yetirilmiş olur. Ona görə də 85 bölünsün olduğu kimi qalır. Mötərizə açılır 20 çıxılsın 57 bölünsün 19. Mən 9-u neçəyə vuranda sonu 7 ilə bitən rəqəm alınacaq. Əlbəttə ki 3-ə. 3 dəfə 9-un neçə eləyir? 27 eləyir. Onda 3 dəfə 19 57 eləyir. Bəli. Deməli burada 3 olacaq. Bərabərdir. Ardınca buradan yazırım. 85 bölünsün neçə? 20-dən 3 çıxanda 17-yə. Bərabərdir. 7-ni neçəyə vuranda sonu 5 olacaq. 7-ni 5-ə vuranda. Deməli 85-i 17-yə bölsəm 5 cavabını alaram. Keçirəm digərinə. 48. Gəl qələmin rəngini dəyişək. 48 mötərizə daxilində bölünsün 24 mötərizə bağlanır vurulsun 98 bölünsün 14 mötərizə bağlanır bərabər mötərizə daxilləri yerinə yetirmiş olar 48 bölünsün 24 4-ü neçəyə vuranda 8 eləyir 2 2 dəfə 24 48 eləyir bəli deməli bu 2 vurulsun 98 bölünsün 14. 4-ü neçəyə vuranda sonu 8 olacaq? 7-yə vuranda. 7-nin 14-ə vursa 98 eləyir. Bəli, burada 7. Bu da bərabərdir 14 cavabını almış olduq. Mötərizə açılır növbəti. 96 bölünsün 16. Üstəgəl 12. Mötərizə bağlanır bölünsün 72. Bölünsün 24. Mötərizə bağlanır bərabərdir. Buradan yazaq davamın. 96-nı bölsək 16. Yəni neçə dəfə 6-nı hansı ədədə vursa sonu 6. 6-nı 6-ya vuran. 96-nı 16-ya bölsək həqiqətən də 6 olacaq. 6 üstəgəl 12. Mötərizə bağlanır, bölünsün. Burada 72-ni 24-ə bölə. 4-ü neçəyə vuranda sonu 2 olur. 4-ü 3-ə vuranda. Aha, əla. 8-ə də vuranda olur. Amma 8-i 20-yə vursaq çox böyük olacaq. Ona görə də neçədə 3-dür. Deməli burada neçə imiş? 3 imiş. Bərabərdir. 6 üstəgəl 12 neçə eləyəcək? 18 bölünsün 3. Neçə dəfə 3-ün 18 eləyir? Əlbəttə ki 6 dəfə. Dördü də yazdıq. 4 getdi, 5 getdi. 5-ə baxırıq. Hesablayın və müqayisə edin. Hesablayırıq, hesablayırıq, sonra da müqayisə etmiş olarıq. 60 yazıb üstəgəl 99 bölünsün 11. Digər tərəfdə bir boşluq ya 28 bölünsün 14 vurulsun 42. İlk öncə buranı hesablayırıq. 60 üstəgəl 99-u 11-ə bölsək eləcə 9. Bu eləcə 69. Digər tərəfə baxırıq. 28-i 14-ə bölsək eləyəcək 2. 2-ni 42-yə vursaq eləcək 84. Hansı böyükdür? Əlbəttə ki, ikinci tərəf böyük olmuş oldu.
Diğerine bakırıq. Yazıb 200 çıxılsın 95 bölünsün 19. 200 çıxılsın 95 bölünsün 19. Ara bırakaq. Digər tərəfdə 86 bölünsün 43. Üstəgəl 193. Birinci bu tərəfi hesablayırıq. 200 çıxılsın 95-i 19. 9'u neçəyə vursaq sonu 5 olacaq 5'ə. 19 demək burada 200'dən də 5 çıxsaq yəni isə 195. Bu tərəfə hesablayaq. 86-nı 43-ə bölsək eləyəcək. 3'ü neçəyə vuran da 6 eləyir 2. Deməli burada 2'dir. 2'ni də 193'ə vursaq eləyəcək 386. Əlbəttə ki bura böyük olmuş olacaq. Və sonda 42 bölünsün 14 yazırıq. 42 bölünsün 14 vurulsun 192. Digər tərəfdə yazıb ki 548 çıxılsın 48 bölünsün 16. Birinci tərəfi hesablayırıq. 42 bölünsün 14. 4'ü neçəyə vuranda 2 ilir 3'ə. Deməli burada 3, 3'ünü də 192'yə vursaq. Deməli 200'ə vuranda 600. Oradan 24 çıxsaq eləyəcək 576. 576 buradır. Bu tərəf 548 bölünsünsə 100% kiçikdir. Çünki 548 çıxılsınsə 548-dən 48 16, yəni 6-nı neçəyə vuranda 8, sonra 8 3-ə. Deməli 548-dən 3-ə 545 eləyəcək. Ona görə də birinci tərəf böyük olmuş oldu. Davam edirik. Davam edirik növbəti 6 nömrəli. Mənə elə gəlir ki biraz uzun oldu amma səbirli olmaq lazımdır. Tənlikləri həll edin, cavabı yoxlayın. Siz də yəni hansını bilirsinizsə, heç ehtiyac yoxdur baxmağa, keçirdirsiniz. Sizə qaranlıq olanı izləmiş olarsınız. Tənlikləri həll edin, cavabı yoxlayın deyir. Bilirəm ki, hər biriniz bunu rahat şəkildə həll etməyi bilirsiniz. Ona görə də bir neçəsini yazıb, digərlərin yazıb ki, 72 bölünsün x bərabərdir 18. Məhsul böləni tapmalıyıq. Məhsul böləni tapmaq üçün deyirik ki, bölünəni, yəni 72-ni qismətə 18-ə bölürük. X də bərabərdir. Hansı ədədi 8-ə vuranda son 2 olur? 4-ü. Ona görə də 72-18-ə böləndə neçə olacaq? 4 olmuş olacaq. Və yoxlayın deyir. Yoxlamanı da bu cür yazır. 72 bölünsün 4 bərabərdir neçə? 18. Və yaxud da 4 vurulsun 18 bərabərdir 72 cavabın almış olur. (Gülüyor) 27 vurulsun A bərabərdir 81 yazırıq. 27 vurulsun A bərabərdir 81. A burada məhsul vuruqdur. Məhsul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürük. Bərabərdir 81 hasil bölünsün məlum vuruq 27. A da bərabər olacaq. 7-ni hansı ədədə buranda sonu 1 olur? 3-ə buranda. Deməli neçə olacaq? A bərabərdir 3. Buradan da yoxlayırıq. Deyirik ki 27 vurulsun 3 bərabərdir 81. Və yaxud da 81 bölünsün 3 bərabərdir 27 olacaq. Yəni ikincisini yazmağa ehtiyacı yoxdur. Yoxlama. Niyə sildim bunu? Aşağını silək. Yəni birincini yazsaq bəs eləyəcək. C vurulsun 15. Bunları artıq hər biriniz rahat şəkildə yazarsınız. Yenə də hər ehtimala qarşı mən yazım siz üçün. C vurulsun 15 bərabərdir 90. Buradan C bərabərdir. Məhsul vuruğu tapmaq üçün 90-ı bölərəm 15-ə. C də bərabərdir. Neçəni 5-ə vuranda 0 çoxdur burada. Ona görə də neçə olacaq? 6 olmuş olur. Və yoxlayırsınız. Yoxlamanı özünüz eləyəcəksiniz. Yazı 48 bölünsün M bərabərdir 12. M böləndi tapmaq üçün 48 bölünəni bölərik. Qismət 12. M də bərabər olacaq 4-ə. 34 vurulsun B. 34 vurulsun B bərabərdir 68. B bərabərdir 68 bölünsün 34. B də bərabərdir 2 cavabın almış olarıq. Növbəti 52 bölünsün N bərabərdir 13. N böləndir. Böləni tapmaq üçün
M yazdım. Məhsul bölünən tapmaq üçün bölünən 52-ni bölürük qismət 13-ə. N də bərabər olacaq 4 cavabını almış oluruq. Digərlərin yazarsız. Biz keçək məsələlərə, əsas iş məsələ və çox maraqlı 3 məsələ var. Görək, mən də oxumamışam, ilk dəfə sizlə oxuyuram. Tanış olaq, görək bu məsələlərdə nə yazın. 7 nömrəli tapşırıq, yəni məsələdə nə yazacaq? Yazır ki, qrup müzakirəsində 40 qız və bundan 4 dəfə çox oğlan iştirak edirdi. Uşaqlar hər birində 12 nəfər olmaqla qruplara bölüblər. Neçə qrup oldu? Görək bu uşaqlar nə qədədir bunu 12 nəfərlik qruplara bölüblər. Ona görə də ilk öncə ümumi uşaqların sayını tapmaq üçün özümüz üçün plan qururuq. Kimlər var bu uşaqlar kimlərdən? Qızlar və oğlanlardır. Ona görə də qız və oğlan yazırıq. Oğlan. Bilirik mi neçə qız var? Bəli. Müzakirədə 40 dənə qız var. Qızların sayı məlumdur. 40 qız. Aha, bəs neçə oğlan var? Hələ ki, bu oğlanların neçə olduğunu bilmirik. Bilmədiyimizə görə də birinci nəyi tapmalıyıq? Neçə oğlan var? Bircə bunu bilirik ki, qızlardan 4 nəfər çoxdur. Dəfə yalan, 4 nəfər çoxdur. Yəni ki, yazırıq ki, neçə oğlan var? Yəni, burada müzakirədə neçə oğlan iştirak edir? Yəni, müxtəlif şəkildə yaza bilir. 40 dənə qız üstə gəl 4 dənə də bunun üzərinə gəlsək olacaq 44 dənə nə var? Oğlan olacaq. Deməli neçə oldu? 44 oğlan. Oğlan. Bunu da tapdıq. Əla. İndi biz nə etməliyik? Uşaqların, ümumi uşaqların sayını tapmalıyıq. Yəni bunların cəmini tapmalıyıq. Ay sağ ol. Bunların cəmi nə qədərdir? Hələ ki bunu da bir cəmini tapmaq üçün də deyir ki, müzakirədə neçə uşaq iştirak edirdi? Mən şifa edirəm, sözlə siz yazmışsınız. Müzakirədə neçə uşaq iştirak edir? 40 qız, üstəgəl 44 də oğlandı. Bərabər də neçə edir? 84 uşaq iştirak etmiş olacaq. Əla. Və bu uşaqların hər birini 12 nəfəri qruplara böldülər. Neçə qrup alındı? Bax, neçə qrup alındı? Bunu tapmaq üçün nə edirik? 84-ü bölərik 12 nəfəri qruplara. Bərabərdir. 84-də 12-yə böləndə cavab 7 cavabını almış olur. Yəni neçəni 2-yə vuranda sonu 4-dən qurtarır 7-ni. Demə həqiqətən də 7-ni 12-yə vursaq 84 cavabını almış olarıq. Bura getdi. Bu birinci məsələ. Bunu həll elədik. Burada da göstərilir zaten şəkildə var. 8-də yazır ki, düzbucaqlı formasındakı bostanın sahəsi 88 kvadrat metrdir. Samir bostanın bir tərəfini ölçüb 22 metr olduğunu müəyyən etdi. Buna əsasən Samirin kiçik bacısı digər tərəfin 44 metr olduğunu tapdı. Onun cavabı inandırıcıdırmı? Aha. Biz bilirik ki, sahəni tapmaq üçün enini uzunluğuna vurmaq lazımdır. Düzdür mü? Və ümumi sahə 88 kvadrat metrə bərabər olmuş olacaq. Nə edirik? Sahə bərabərdir. Eni vurulsun uzunluq. Əla. Biz bilirik ki, Samir Bostanın bir tərəfin ölçüb nə qədərdir? 22 metrdir. Ona görə də məsələn deyək ki, bu 22 olsun nə? Tərəflərdən biri. Birinci tərəf və ikinci tərəf. Bilmirik hansı uzunluqdur, enidir, bilmirik. Ona görə də birinci və ikinci tərəf, birinci tərəf və ikinci tərəf olaraq bunu qeyd etmiş olsaq. Diqqətli olaq. Müəllim niyə belə edirsin? Yəni, bizim müəllim bu cür yazmır. Yəni, kimin necə yazması önəmli deyil. Bizim başa düşməyimiz önəmlidir. Mən bilirəm ki, 2 dənə tərəfi var düz bucaqlının. Eni və uzunluğu. Düzdür. 2 eni var, 2 uzunluğu var. Amma biz sahəni taparkən bir enini digər uzunluğuna vurarıq və sahəni tapmış olar. Yəni, birinci tərəf və ikinci tərəf. Biz bilmirik ki, 22 uzunluğun ölçüb, yoxsa enin ölçüb. O səbəbdən də birinci tərəf ölçü nə qədərdir? 22-dir. 22 metrdir. Amma ikinci tərəf bilinmir. Və bunun sahəsi də nədir? 88 kvadrat metrdir.
Bizim bildiklərimizə görə bir plan qurduq. Və ilk öncə sahə necə tapılır? Bunu da sahə dedik bərabərdir. Eni vurulsun uzunluğu. Onda yəni tərəflərdən biri 22-dirsə, birinci tərəfi ikinci tərəfi, yəni belə deyək, uzunluqdursa, digəri məsələn enidir. Və 22-ni vursaq, buranı bilmirik. Uzunluğunu bilmirik. Hər hansı bir M olsun. M-ə vursaq, bərabərdir neçə eləyəcək? 88 etmiş olacaq. Və buradan da deyir ki, M bərabərdir. 88-i bölməliyik neçəyə? 22-yə. Buradan da M bərabər olacaq. Yəni digər tərəf bərabər olacaq. Neçəyə? 88. Neçəni 2-yə vuranda şəkil 4. Deməli bura 4. Deməli digər tərəfdə 4. Qısa tərəfi N idi bu. Deməli N 4-dür, digər tərəfdə 22. Və baxırıq ki, Samirin kiçik bacısı 44 metr olduğunu demişdi. Deməli nədir bu? Doğru cavab inandırıcıdır mı? Xeyr, inandırıcı deyil. Bu bir üsul. Yəni bu cür yazmasanız da olar. Digər üsullar necə olur? Biz heç digər üsul deyəndə, yəni bu tənliklə yazmasaq, tənliksiz deyil. Tənliklə də yaza bilərik. Yəni bu cür də yaza bilərik. Amma tənliksiz yazsaq, biz bilirik ki, bax digər bir üsul sahə bölünsün tərəflərdən biri. Yəni belə deyək də eni uzunluğu və yaxud da uzunluq bərabərdir nə eni. Ona görə də biz nə edirik? Sahə 88-i bölərik 22-yə. Digər tərəfin 4 metr olduğunu taparıq. Yəni birinci üsul tənliklə yazmadıq. Bizdən tənliklə yazmağı istəmirdi. Və yaxud da tənliksiz yazmağı da istəmirdi. Hər hansı biri ilə yaza bilir. Biz tənlik bilirik. Tənliklə məsələ qurmağı da bilirik. Amma tənliksiz də yaza bilərik ki, bu cür. Yəni sahəni tərəflərdən birinə bölsək, çünki tərəflərin hasilidir sahə. Tərəflərdən birinə bölsək, digər tərəfi tapmış olarıq. Nə qədər oldu? 4 metr oldu. 9-a baxırıq. 9-da yazır ki, mağaza şənbə günü 20 kiloqram düyünün satışından 80 manat gəlir əldə etdi. Bazar günü isə eyni düyünün satışından 128 manat gəlir əldə olundu. Mağazada bazar günü satılan düyü, şənbə günü satılan düyüdən neçə kiloqram çoxdur? Aha. Şənbə günü nə qədər düyü satılıb? Birinci bunları qeyd edək. Hansı günlər düyü satılıb? Şənbə. Bir də bazar günü. Bazar. Əla. Şənbə günü nə qədər düyü satılıb? 20 kiloqram düyü. Neçə manat? 80 manat gəlir. Ay sağ ol. Amma biz bilmirik ki, bazar günü neçə kiloqramdır? Çünki biz bazar günü satılan düyü, şənbə günü, yəni biz bilmirik axı bazar günü nə qədər düyü satılıb. Bizdən soruşur ki, bazar günü satılan düyü, şənbə günü satılan düyüdən neçə kiloqram çoxdur? Biz bilmirik. Deməli bunu tapmalıyıq. Bazar günü satılan düyü bax bura qədər bax bu suala cavab tapın. Amma bir iş nə qədər gəlir əldə eləyib? Nə qədər gəlir? 128 manat. 128 manat gəlir. Gəlir. Əla. İlk öncə bilməliyik ki 20 kiloqram düyü 80 manat gəlir əldə eləyirsə 1 kiloqram düyüdən nə qədər gəlir əldə olunur? Hər bir zaman vahid işə görə hesablama aparmalıyıq. Yəni vahid nədir? 1 kiloqramına görə, 1 gününə görə, 1 saatına görə, yəni belə deyək də bir ədədinə görə, bir cütünə görə hesablama aparıb digərlərini də tapa bilərik. O səbəbdən də əgər ki 20 kiloqram düyü 80 manatdırsa 1 kiloqramı neçədir? Bax, burada da özüm üçün belə bir qayda deyirik. 80 manat 20 kiloqram düyünün dəyəridir. Deyirik dəyər, dəyər yada salırıq. Bölünsün miqdar bərabərdir nə? Qiymət. Əla. Dəyər 80 manat. Miqdar 20 kiloqram. Qiyməti tapmaq üçün eləyirik 80-i bölürük. Yəni birinci taparıq ki, bu sualı deyirəm şifahi olaraq.
1 kilogram düyünün qiyməti nə qədərdir? Bu birinci bu suala cavab tapırıq. 80 bölünsün 20 bərabərdir neçə? 4 manat olacaq 1 kilogram düyünün qiyməti. Və bundan sonra bizə soruşulan da mağazada bazar günü satılan düyü tapa bilərik də. Əgər ki 128 manat gəlir əldə edibsə, yəni bu bütün o satılan bazar günü satılan düyünün dəyəridir. Burada isə biz artıq qiyməti bilirik. Düyünün 1 kiloqramı 4 manatdır. Bəs biz miqdarı necə tapırdıq? Buna görə də bir dənə deyir ki, bax diqqətli ol, deyir ki, dəyər bölünsün qiymət bərabərdir nə? Miqdar. Əla, artıq biz dəyərin 128 manat olduğunu bildiyimizə görə deyir ki, bazar günü neçə kiloqram düyü satıldığını tapa bilər. Növbəti sualımız olacaq ki, bazar günü neçə kiloqram düyü satılıb? 128 bölünsün neçəyə? 4-ə bərabərdir. 13-ünü 4-ə bölsək, 3, 8-də bölsək, oldu neçə? 32 kiloqram. Qeyd yazmaq istəyirdim. Kiloqram. Əla, bax bu suala cavab taxdı. Neçə? 32 kiloqram düyü satılıb. Deməli, bazar günü 32 kiloqram düyü satıldığını tapdıq. Və bizə deyir ki, mağazada bazar günü satılan düyü, şənbə günü satılan düyüdən neçə kiloqram çoxdur? Bax, bu suala az öncə oxuduğumuz suala mənim deyir. Buradan bura qədər bu sualı burada qeyd etdik. Yazırıq və buna cavabını tapmaq üçün bazar günü satılan nə qədər çoxdur, nə qədər az olsa bunların fərqi tapın. Deməli, 32-dən bazar günü satılan düyüdən kiloqramdan çıxarıq 20 kiloqramı və bərabərdir nə? 12 kiloqram çox olmuş olacaq. Əlbəttə, bundan başqa da müxtəlif yollarla həlli qaydaları var. Yəni, çox da bir neçə üsul axtarıb tapa bilərəm. Necə eləyəcəkdir? Mən məsələn şifahi birini deyək. Tapdım mı 4 manatdır dəyəri və ehtiyacı yoxdur. Mən məsələn 32 kiloqram düyü satıldığını tapmadan da, bazar günü nə qədər düyü satıldığını belə deyək də, tapmadan da mən bilərdim neçə kiloqram çox olduğunu. Neyin yərdim? 80 və 128 48 eləyirdi. O 48, yəni 80 manat buradadır, 128 manat burada. Tapar 128-dən çıxardım 80-i. Tapardım ki, bazar günü nə qədər çox pul gəlir əldə edib. Belə deyək də, 48 manat çox gəlir əldə edib. Və bu 48 manat gəlir neçə kiloqram düyüdən gəlib. Yəni, nə qədər çox düyü satıb. Bax, bu suala cavabı heç biz tapmasaydıq da bazar günü nə qədər düyü satılıb deyə cavabı tapa bilərdik. Yəni, 48-i bölərdik, bilirdik də 4 manatdır. 4-ə bölərdik, tapardı ki, 12 manat çox, yəni 12 manat çox düyü, 48 manat çox pul eləyəcək. Bu qədər. Amma ehtiyac yoxdur, birinci üsuluna yazdım ki, daha ətraflı, daha çox qiriş əldə elədik. Bu qədər, izləməyə davam edin, bəyənməyə davam edin, bəyənin, davamı gələcək, bəyənməsəniz gəlməyəcək və bəyənin.